Azərbaycan xalqının taliyində böyük əhəmiyyət daşıyan elə günlər var ki, həmin günlərdə onun gələcək həyatını müəyyən edən mühim başlanğıcların əsası qoyulub. Belə günlərdən ən önəmlisi tariximizə qızıl hərflərlə yazılmış 15 iyun Milli Qurtuluş günüdür. Milli Qurtuluş günü Azərbaycan xalqı üçün sadəcə təqvim bayramı deyil, böyük ictimai, siyasi tarixi əhəmiyyətə malik bir gündür. İyunun 15-i xalqımız üçün əsl quruluş tarixidir. Bu tarixi yaradan isə Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasında, möhkəmlənməsində, inkişafında müstəsna rol oynayan, daim xalqına araxalanan Heydər Əliyevdir. Milli qurtuluşdan başlanan yolda əldə edilən uğurların əsas məqamlarını göstərə bilərik. Böyük xilaskarlıq qayıdışı. Heydər Əliyevin adı tariximizə həm də böyük xilaskar kimi düşüb. 20-ci əsrin sonlarında yenidən müstəqillik qazanmaq kimi tarixi fürsəti əldə edən Azərbaycan qısa vaxtdan sonra onun itirilməsi təhlükəsizliklə üzləşdi. Ölkədə hakimiyyət böhranı 93-cü ilin iyununda kulminasiya həddinə çatdı. Xaos və anarxiya respublikanı verildi. Vətəndaş müharibəsi dərəcəsinə yüksəlmiş qarşı duruma nəinki dövlət müstəqilliyimizi, hətta milli varlığımızı belə birbaşa hədəf aldı. Beləliklə, 91-93-cü illər ölkəmizin müasir tarixində həcmiyyətçilik, özbaşınalıq, avantürist eksperimentlər dövrü kimi xatırlanır. Bütün bunlar isə həmin dövrdə yeni yaradılmış müstəqillik dövlətə liderlik xüsusiyyətlərinə malik olmayan siyasi hadisələrə qiymət vermək, gələcəyi görmək, imkanlarından məhrum olan, adi vəziyyətdə olan çıxış yolu tapmağa qadir olmayan şəxslərin rəhbərlik etməsinə görə baş verdi. Hadisələri düzgün qiymətləndirə bilməyən o vaxtki iqtidar əhali arasında günü-gündən nüfuzunu itirib baş vermiş proseslərin düzgün nəticə çıxara bilmirdi. Ulu öndər Heydər Əliyev müstəqilliyimizin həmin mərhələsini belə xarakterizə edir. Azərbaycan böyük təhlükə qarşısında idi. Çünki Azərbaycanın müstəqil yaşamasının əleyhinə həm daxildəki qüvvələr güclü idi, həm də Azərbaycan kimi böyük coğrafi strateji əhəmiyyətə, zəngin təbii sərvətlərə malik ölkənin tam müstəqil olması başqa ölkələrə məzi dairələri qani etmirdi. Ermənistanın Azərbaycana etdiyi təcavüz bunun nəticəsində Azərbaycanın zəifləməsi, məğlubiyyətə uğraması, ikinci tərəfdən də daxildə hakimiyyət çəkişməsi 1992-ci ilin iyun ayında hakimiyyətə gəlmiş qüvvələri bir ildən sonra hakimiyyətdən saldı, xalq özü saldı. Azərbaycan torpaqlarının Ermənistanın silahlı qüvvələri tərəfindən davamlı işğalı, getdikcə gərginləşən siyasi vəziyyət, əhalinin günü-gündən ağırlaşan sosial durumu, ölkənin bu bəlalardan xilas edə biləcək, xalqı öz arxasınca aparmağa qadir lider ehtiyac olduğunu şərəfləndirdi. Cəmiyyətin bütün təbəqələri əmindir ki, müstəqilliyini yenidən bərpa etmiş ölkənin düşdüyü ağır və dözülməz vəziyyətdən çıxarmağa qadir yeganə şəxsiyyət məhz Heydər Əlirzaoğlu Əliyevdir. Qımız Heydər Əliyevin ətrafında sıx birləşməklə öz gələcək taliyini özü həll etmək niyyətində idi. Beləliklə, 1993-cü ilin iyunun 9-unda Ulu Öndər Heydər Əliyevi xalqın çağırışına səs verərək Bakıya qayıdır. Azərbaycan hakimiyyətinin taliyində daha dəhşətli hadisələrin gözləndiyi ölkəmizin bəlalardan, müsibətlərdən xilas edir. İyunun 15-də Heydər Əliyev Azərbaycan Ali Sovetinin sədri seçildi. Böyük risklərə baxmayaraq, xalqın qurtuluşu missiyasını cəsarətlə öz üzərinə götürdü. Mənim həyatım da, fəaliyyətim də yalnız və yalnız Azərbaycanlının müstəqilliyinin qorunub saxlanmasına, ölkəmizin bu ağır vəziyyətdən qalxmasına həsr olunacaqdır, deyən Ulu Öndər, problemlərin həlli üçün ölkədə vətəndaş həmrəliyini, sabitliyi son dərəcə vacib sayırdı. Əgər Respublikada ictimai-siyasi sabitlik olmasa, sağlam ictimai-siyasi mühit olmasa, heç bir sosial-iqtisadi proqramdan, yaxud problemlərin həll edilməsindən söhbət gedə bilməz. Heydər Əliyev öz xilaskarlıq missiyası ilə ölkəmizin müstəqilliyini qorudu, Respublikada yuvan edən ictimai-siyasi böhranı aradan qaldırdı və inkişafın təməlini qoyur. Bir tərəfdən milli ordunun formalaşdırılması, Azərbaycanın milli maneviyyələrini qorumağa qadir olan nizamı, silahlı qüvvələrin yaradılması, torpaqlarımızın müdafiə olunması ilə bağlı mühim addımlar atılmağa başlandı. Digər tərəfdən bütün siyasi diplomatik vasitələrin işə salınması ilə 94-cü ilin may ayında həyatı əhəmiyyət kəsb edən atəşkəs əldə edildi. Beləliklə, həyatın bütün sahələrində tərəqqi, dirçəliş baş verdi. Heydər Əliyev duhasının xidmətləri olan bu nailiyyətlər Azərbaycanı məhv olmaqdan qurtardı. Müstəqilliyimizi daimi, əbədi, sarsılmaz, dönməz etdi.